Paris 2024 yay olimpiya oyunlarında yarım finala yüksələn Azərbaycan güləşçisi Həsrət Cəfərovun rəqibi məlum olub. İdmançımız bu mərhələdə Ukraynanı təmsil edən Azərbaycan əsilli güləşçi Pərviz Nəsibovla üz-üzə gələcək. Pərviz Nəsibov 4-də 1 finalda Qırğızıstanlı Amantur İsmailova qalib gələrək yarım finala yüksəlib. Qeyd edək ki, Pərviz Nəsibov Tokyo 2020 yay olimpiya oyunlarının gümüş mükafatçısıdır.